Arılar sözün əsl mənasında təbiətin balansını qoruyan canlılardan hesab olunur. Bu sevimli həşəratlar bitkilərin çoxalmasına töhfə verməklə yanaşı bizi balla təmin edirlər. Amma bal kimi şirin nemət hazırlayan arıların təhlükəli anlarda sancmaları da olur. Bu kiçik iğnələr çoxları üçün zərərli qəbul edilməsə də, bəzi insanlarda ciddi fəsadlar törədə bilir. Bir müddət əvvəl 24 yaşlı gəncin eyni səbəbdən dünyasını dəyişməsi bu məsələni yenidən gündəmə gətirdi. Bəs doğrudanmı arı sancması insan üçün təhlükəlidir? Arı sancması nəticəsində simptomların baş verməsi arı zəhərinə görə olur ki, arı zəhərinə tibb adından desək, apitoksin dediyimiz xüsusi zəhər maddədir ki, bunu bədənə daxil olması nəticəsində bir çox simptomlar baş verə bilər ki, bu simptomların hansı səviyyədə olması arı zəhərinin və yaxud da arının növündən və nə qədər arının insan sancmasından asılı olaraq dəyişə bilər. Həkim bildirib ki, əlamətlər fərdə görə yüngül və ağır olaraq dəyişə bilir. Əgər arı sancmasına qarşı allergiya yoxdursa və bir neçə arı sancmayıbsa, qaşıntı, sancma nahiyəsində isinmə, şişkinlik kimi əlamətlər özünü göstərir. Sancma zamanı ilkin tibbi müdaxilə necə olmalıdır? Arının iynəsini bədəndən çıxartmaq lazımdır. Çıxartdıqdan sonra oranı soyuq su və sabunla oranı yaxşıca yumaq lazımdır. Və əgər evdə bal varsa, məsələn, balın da arının sancdığı yerə ora sürülməsində fayda vardır. Eyni zamanda diş məcunu dediyimiz, artıq bu ata-babadan bildiyimiz bir qayda, arı sancması daha ciddi fəsadlara gətirib çıxarda bilər ki, bunlar kimlərdir? Dediyiniz kimi, allergik bədənə sahib olan insanlar, bundan başqa astması, allergik astması olan insanlardır ki, və yaxşı insanlarda xüsusən də, və yaxud da ağciyəri, bronxlarla əlaqəli bir problem olan insanlarda arı sancması ciddi fəsadlar verə bilər. Allergiyası, həssaslığı olanlar bu mənada çox diqqətli olmalıdırlar. Çünki həssas insanların arı sancmasına reaksiyaları çox xoşa gəlməz formada özünü göstərir. Hətta ölümlə də nəticələnə bilir. Bu səbəbdən arı sancan şəxsə mütləq tibbi müdaxilə edilməlidir. Ruhiyyə Balakişiyeva, Əziz Əzizov, ATV Səhər.